O da senin yanına gelir. İkisi de. O kimdi be? Bu hasıdır. Görürsünüz gözü hele həkimin haberi yoktu maşında olan hastalardan ki. Kardeş kimdi? Yerde ölen kimdi? Bak çek, xahiş edelim çek. Elde çek bu. Hastamızı çekin. Xahiş edirik. Həkim siz jurnalist media toxunulmazdı. Mənim de hüququm toxunulmazdı. Yok yok biz sizin hüquqlarınızı tapdalamırıq. Sadece olarak vətəndaşların biz müraciətinle gelmişik bura. Biraz zəhərli də xəstə var. Görün bu rayon mərkəzi xəstəxanasındayıq. Acınacaqlı bir vəziyyətlə qabaqlaşmışıq. Əziz izləyicilər, bütün ictimaiyyət hamısı bilsin ki, görün bu rayon mərkəzi xəstəxanasında xəstənin biri görsün skordadır, içəridədir. Neçə dəqiqədir biz buradayıq? Bir 10 dəqiqə yaxın olar çəkilişimiz gedir. Bir dəqiqə. Saat 2-də biz buradayıq. Ay sağ ol. Vətəndaşlar özləri iddia edirlər ki, biz dəfələrlə müraciət etmişik. Baxın, yerdə uzanan və can verən Qarabağ əllidir. Çəkək xahiş edirəm. İçərdəki uzanan da onun qardaşıdır. Bir dəqiqə bacı xahiş edirəm. Yaxşı. Bir dəqiqə. Görürsünüz, həkimlər, həkim bizə deyir ki, yaxşı. Yəni biz görən boyluyuq. Biz istəmərik ki, bizim hüquqlarımız tapdalansın, mediamız azaddır, görən boyumuz azaddır, qəhrəman döyüşkən görən boyumuzda bu günlərim onun vətəndaşlarına bu cür mərkəzi xəstəxanasında hörmətsizlik var. Biz bunu ictimailəşdirəcəyik, işıqlandıracaq və qoy bütün dünya Azərbaycanları media bilsin. Xəstənin sakinləri də buradadır. İndi hələ ki yardım göstərirlər. Çəkə xahiş edirəm. Çəksin onu xahiş edirəm. Yəni xəstəyə görən bu rayonda belə baxırlar. Çöldə başının altında bir dəsmal. Bax bu vəziyyətdə baxırlar xəstəyə. Bəli. Heç kim yoxdur, kömək eləyən yoxdur. Kömək eləyən yoxdur ki xəstəyə. Bir xəstəni qaldırıb bir çarpayının birinə yerləşdirsinlər. Aysın. Aysın həkim, Aysın. Biz burada, siz burada. Doktor, sən günorta. Vətəndaşların müraciətlər əsas olaraq biz gəlmişik bura, doktor. İndi çəkilişlə də çəkin, çəkin. Bax görürsən, bir dənə insan yoxdur ki, düşsün burada köməklik göstərsin. Nasırkanı çəkin. Görün nə burdadır. Virusun baş alıb yayıldığı bir görən var mərkəz xəstəxanasında bu cürdür xəstələrə diqqət. Bu cürdür xəstələrə qayğı. Çək o tərəfdən çək. Xəstəmizə hələ ki yerdə müayinə olunur. Nasıl ki ya? Biz köməklik göstərərik. Biz kömək sizin bizi təqdim etmə haqqınız, hüququnuz yoxdur. Media azaddır. Bəli, biz yerdə olan haqsızlıqları çəkib çıxılandırmalıyıq. Kim ortadan gəlmiş? Həkim, niyə bizə can yandıran yoxdur? İndi çəkiliş gedir deyən, siz deyirsiniz ki, çıxın gedin. Çəkmə onu. Niyə çəkməsin? Çatma deyə can deyən çoxdur, kömək verən yoxdur. Bax, verin, budur verə. Heç kim yoxdur. Bir dəqiqə mən kömək eləyim, xahiş eləyirəm. Çaxla bunu. Götür, ay, götür, ay, qalan qutar. Sən kimsini mən çox tanıyıram. Hal-hazırda xəstəyə ilkin yardım edin. Axı xəstələrin ikisi də öləndən sonra belə bir çətinlik yaratsız siz. Bizimlə deyəlim birləşək. Mənləri biz birləri yüz eləməyin indi vaxtı. Birləşək. Nə qədər ayrı topa topa duram. Bizi qova topa. Gəlin birləşək. Bütün fərdlər, beş fərdli barmaq ama yumruq bir. Gəlin birləşək. Birləşək, mənləri biz birləri yüz eləməyin indi vaxtı birləşək. Nə qədər ayrı topa topa, hamı bizi qova qova. Gəlin birləşək, bütün fərqlilər, beş fərqli barmaq ama yumruq bir. Gəlin birləşək, yumruqları qaldırın, gəlin birləşək.